Salam, yeni ili həmişəki kimi standart qayğılar, standart problemlər və ən əsası standart Qarabağ arzusu ilə qarşılayan köhnə arzulu xalqım. Sokarın sahibi Rövnəq Abdullayev demiş, 2020 də gəlib çatdı. Avro 2020-nin təşkilat məsələləri bilirsiniz ki, cənab prezidentin sərəncamı oldu və dövlət komitəsi yaradıldı. 2020-yə sifariş biz hazırlamışdıq və mən deyərdim, çox professional hazırlamışdıq. Biz çalışacaq bu 2020-yə qədər də müəyyən qədər. Bilirsiniz, çox da istəmək olmur, 54 dövlət deyir, hər şeyi bir dövlətə vermirlər. 2020 gəlib çatdı, amma biz hələ də inşallah gələn ili Qarabağda keçirərik, arzusu ilə qarşılayırıq yeni ili. Amma bir şeyi unuduruq, əzizlərim. Arzunun həyata keçməsi üçün nəsə eləmək lazımdır. Bizlər isə bunun üçün heç nə etmirik. Ona görə də 30 ildir arzumuz ürəyimizdə qalıb. Arzularınıza təzədən diqqət yetirin və həyata keçməsi üçün heç nə etmədiyiniz arzuları niyyət etməyin. Nöşüm balam, yuxu görmək nə vaxtdan cinayət olub? Neyney, bundan sonra yuxu görəndə gəlib sizdən icazə alarıq. Diqqətimi çəkən bir məqam da o oldu ki, gecə-gündüz mən siyasətə qarışmıram deyən və ASTV-nin efirində hər mikrofon görəndə şablon inşallah növbəti konserti, növbəti bayramı, növbəti tədbiri Qarabağda, Şuşada keçirərik deyən xalq artistləri də artıq yavaş-yavaş bu arzunu tərgizirlər. Efirdə sizin haqqınızı qoruduğum, problemlərinizi dilə gətirdiyim, məmurların iç yüzünü açıb ortaya tökdüyüm kimi dedim ki, bu işi bir az da irəli aparım və sözünüzü bizdən fərqli olaraq dünya ölkələrində ali kürsü sayılan Milli Məclisdən səsləndirim. Bu minvalla namizədliyimi 29 saylı Səbai Seçki Dairəsindən irəli sürərək Dairə Seçki Komissiyasının uzun-uzadı getgərlərindən sonra imza vərəqələrimi götürə bildim və gəldim imza toplamaya. Burada acınacaqlı məqamlara rastlaşdım. Deyin, bu məqam nədir? İnsanlar seçki adı eşidən kimi yolların bərbad vəziyyətindən tutmuş, sosial vəziyyətlərinin ağırlığına, işıq xətlərindən tutmuş, kanalizasiya xətlərinə qədər bütün problemlərini danışıb, heç kəsin onlarla maraqlanmadığını və hətta heç deputatlarını belə tanımadıqlarını dilə gətirdilər. Bəs sonra nə baş verdi? Sonra o baş verdi ki, səhərdən problemlərini restoran menyusu kimi sıralayan, deputatını tanımayan, ümumiyyətlə siyasətə qarışmayan bəzi, altını çizərək deyirəm, bəzi sakinlər imza atmaqdan imtina etdilər. Kimi dedi ki, siyasətə qarışmır, kimi dedi ki, dövlət işində işləyir, nə əlaqə anlaya bilmədim. Kimi dedi ki, heç kimə inanmır, ən sonda isə belə qərara gəldilər ki, onlara kimə səs verməyi işdən, məktəbdən, bağçadan və JEK-dən artıq tapşırıblar. JEK demiş, JEK-lərin insanların şəxsiyyət vəsiqələrinin məlumatlarını götürdüyü və hər seçiciyə deyilən şəxsə səs verəcəyi təqdirdə 20 manat pul veriləcəyi də deyilirdi. Gələcəyini 20 manata satan şəxslərin sonradan bu şikayətləri etməsi həqiqətən faciəvidir. Mən yazıq, bədbəxt. Amma hamı belə deyildi. İmza toplama kampaniyamda çox-çox dəyərli insanlarla görüşdüm. Təsəvvür edin, bu cür ağır şəraitdə yaşayan, bu yollarla hər gün işə gedən, dərsə övlad yola salan, xəstəsinə təcili tibbi yardım gözləyən sakinlər mənə ən əziz qonaqları kimi süfrə açdılar. Mənimlə çörək kəsdilər, dərdlərini, sevinclərini paylaşdılar. Əllərindən gələn köməyi bu soyuqda əsirgəmədilər. Buradan efir vasitəsilə onların hər birinə xüsusi təşəkkürümü bildirirəm. Böyüklərin əllərindən, kiçiklərin gözlərindən öpürəm. Bəli, Azərbaycanımın belə gözəl insanları var. Bəs bu gözəl qəlbli insanların xidmətində duran millət vəkilləri, icra başçıları, ümumilikdə məmurlar varmı? Yoxdur. Üzmü Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizova, Səbai rayon icra başçısı Vüqar Zeynalova, Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədova tutaraq müraciət edirəm ki, bu insanlara dəyər verin. Prezident demiş, vətəndaşların xidmətində dayanın. Bu yollara bir əncam çəkin, burada insanlar yaşayır. Salih Məmmədov, buranın yolları ən azından mülklər aldığın Avropanın bir kəndinin yolu qədər deyil. Bunlara bir əncam çəkin. Mənim o seçkini udub-udmamağımdan asılı olmayaraq sizdən bunu sona kimi tələb edəcəm. Hər bir azərbaycanlının normal şəraitdə yaşamaq haqqı var. Yol mədəniyyətdir. Sizin bu mədəniyyətdən xəbəriniz yoxdursa, onu da istefa verin. Seçkilərdən danışmışkən istədim ki, bugünkü verilişimi Milli Məclisin divarlarının onlarsız bir günü olmayan, Milli Məclis kreslosunu görmədən yaşaya bilməyən, ömürlərinin sonuna qədər deputat olmaq niyyəti edib, Məzahir Pənahovla dirəşən
Milli Məclisin ən stajlı deputatlarına həsr edim. Bəli, yenidən namizədliklərini verərək deputat olmaq istəyənlərdən danışım. Milli Məclis onlardan əl çəkir, onlar isə Milli Məclisdən yox. Bunlara baxıb, Əl-Fatihə, yox, Bismillah deyib, verilişimizə başlayaq. Bismillah, Subhanallah, Elhamdülillah, Bəla, Subhanallah, Elhamdülillah, Bəla, Subhanallah, Elhamdülillah, Bəla, Subhanallah. Laf yaxşı gəldi. Bismillah demiş, siftəmizi elə həci ilə eləyək. Həci qaçdı, həci gözdü. İnsan görməsə necə yaşaya bilər, heç nə. Həci gözdü, gözün ağıdı, qərisüdü. Bəli, həci ürəkdü, həci qaçdı, gözdü. Həm də həci Madər Musayevdü. Madər Musayev 10 sayılı Binəqədi 3-cü seçki dairəsindən namizədliyini verib. Bu, onun 6-cı deputatlığıdır. Bayaq qeyd etdiyim, jəklərin sakinlərdən şəxsiyyət vəsiqələrini yığmaları prosesi məhz 10 sayılı Binəqədi 3-cü seçki dairəsinin ərazisində baş verib. Bəzi sakinlərin iddialarına görə jəklər bunu məhz Madər Musayeva dəstək üçün ediblər. Mərhaba, sən harada eşitmişsən bunu? Küvətdən? Nə danışsın? Kim xəbər verib? Həmdullah? Nə Həmdullah? Səriyanın başçı oğlu Həmdullah. Əşim, kir vermə, işindən məşğul ol. İmanımı yandıra bilmərəm, mən də qulaq şahidiyəm. Amma ataların bir gözəl məsəli var. O da olmayan yerdən tüstü çıxmaz atan balası. Vallalıq eləmə. El içində lal deputat ləqəbi qazananlardan biri olan Hacı Madərin bugünə kimi Milli Məclisdə hansı təklif irəli sürdüyünü heç kim nə görməyib, nə də eşitməyib. Bu qədər pasiv bir deputatın Milli Məclisdə nə işi var anlamaq olmur. Hacı Madər hətta o qədər az danışandır ki, bir dəfə öz danışma hüququnu Zahid Oruca verib. Dəfələrlə nəyə görə deputat olmaq istədiyi haqda suallara cavab verən Hacı Madər deyib ki, hər insan bu həyatda bir işlə məşğul olmalıdır. Mən deputat olmağımdan ləzzət alıram. Mən necə də deputat olmaq istəyir, əlbəttə. Ölürəm deputat. Bir az da... Lap azca səbr eləmək lazımdır. Madər Musayevin köməkçiləri məni ölümcül döydülər. Bu sözləri 2016-cı ildə Binəqədidə yaşayan 1-ci qrup Qarabağ əhli Faiq Quliyev demişdi. Onun sözlərinə görə iş üçün Milli Məclisin üzvü Hadı Rəcəbinin qəbulunda olub. Stat. Hadı müəllim Binəqədidə yaşadığımı əsas gətirib mənə dedi ki, gedərsən Madər Musayevin yanına. Ona xahiş edəcəm ki, sənə uyğun bir iş versinlər. Lakin Madər Musayevin qəbuluna düşə bilmirdim. Onun Binəqədidəki villasına getdim. Qapını döyüb özümü təqdim etdim. Dedim ki, məni Hacı Madərin yanına deputat Hadı Rəcəbli göndərib. Lakin villasındakı mühafizəçilər məni sona dək dinləmədən qovmaq istədilər. Mən isə israrla Madər Musayevlə görüşmək istədiyimi bildirdim. Bu zaman Madər Musayev də gəlib çıxdı. Nə baş verdiyini soruşandan sonra gözlənilmədən sərt yöndə mühafizəçilərə bunu həyata salın dedi. Məni itələyib həyata salan kimi təhqir edərək üstümə tökülüşdülər. Döyə-döyə təhqir edib alçaltmağa başladılar. Qarabağ əhli deyir ki, o Hacı Madərə qarşı hər hansı bir hörmətsizlik etməyib. Məqsədi isə deputat həmkarı Hadı Rəcəbinin məsləhətinə uyğun olaraq ondan özünə münasib iş istəmək olub. O hadisənin özü rüsvayçılıqdır. Sabah bütün şəhər danışacaq. Doğrudan da biyabrçılıqdır. Kakoy bezabrazi. Çıxsın slovo. İşidirsiniz mi bəy? Sizin bu hərəkətləriniz dilə dişə düşəcək. Burada mətbuat nümayəndəsi. Mətbuat nümayəndəsi bildi, bütün aləm biləcək. Hadı Rəcəbli, 74 sayılı Lənkəran masallı seçki dairəsindən namizədliyini irəli sürən Hadı Rəcəbli qalmaqal yaratmaq üzrə Azərbaycanın ən qalmaqallı şov-biznes nümayəndələrini də geridə qoyub. Siz çarıstan oynayırsınız. Əmr etsəni, seygahda oynayaram. Müxtəlif vaxtlarda qıcıqverici açıqlamaları ilə gündəmdən düşməyən Hadı Rəcəblinin küçə təmizləyən qadınlar 3 saat işləyib 300 manat maaş alır. Bu, ən yaxşı iş yeridir deməsi sosial şəbəkədə hiddətə səbəb olmuşdu. Mən şəhərdə baxıram, küçə təmizləyən qadınların bir qismi ağızlarını bağlayıblar. Mən onları qınamıram, onların haqqıdır. Gizlənirlər ki, görməsinlər, bilməsinlər. 300 manat maaş alır, 3 saat işləyir.
Ən yaxşı iş yeridir. Bəlkə də elə bu hiddətin nəticəsi idi ki, Hadı Rəcəbli açıqlama verərək sosial şəbəkələri ümumiyyətlə bağlamaq təklifini irəli sürmüşdü. Təsəvvür edin, bütün dünyaya bizdə söz, ifadə azadlığı var deyərək, gecə-gündüz ASTV-də car çəkən Azərbaycan Milli Məclisinin deputatı sosial şəbəkələrin bağlanması tələbi ilə çıxış edir. Hələ buna öz aləmində bir səbəb də gətirmişdi ki, güya boşanmaların əsas səbəbkarı bu sosial şəbəkələrdir. Bir xınalı qoç kəsilər ayaqlarının altında. Hazır olun, çəkirik. Bir xınalı qoçun da ağrıda kəsilər. Sonra nə oldu? Ağrıda da boşandılar. Mısmıs demə Hadı müəllim, sözün Mustafasındır. De ki, mənə bu sosial şəbəkələr ayıq millət sərf eləmir. Çünki sosial şəbəkə istifadəçiləri mənim danışdığım hər bir şeydə quş tutur. Sən də quşdama da. Gül sənin başını elə, sən də adını kişi qoymuşsan. Ay, kürk gözü nə günə düşsün? Qara quyruq gecə saat toyandıracaq mən. Qara quyruq gecəsin belə sən, onu tam görürsən. Amma onun bu çıxışı da etirazlar da qarşılandı və reskivalı dəyişən Hadı Rəcəbli bildirdi ki, mən deməmişəm ki, saytlar, sosial şəbəkələr bağlansın. Ayıbdır, mənə söhüşlər yazıb təhqir edirsiniz, etməyin. Hadı Rəcəbli 2016-cı ildə Lənkəranda çalışan bir müəllimi misal gətirərək bildirmişdi ki, o müəllimlikdən sonra daş örür. Günün birinci yarısı müəllimlik edir, ikinci yarısı isə daş örüb ustalıq edir. Hadı müəllim bunu ayıb saymır. O düşünür ki, əgər bugün kimsə yaxşı yaşamaq istəyirsə, çox işləməlidir və əgər müəllim bugün aldığı maaşla dolana bilmirsə, o işdən sonra da nə işləsə məşğul olmalıdır. Hə də Hadı müəllim. Biz daş örməliyik, yük daşımalıyıq, siz isə Avropada mülklər almalı, bu xalqdan oğurladığınız pullarla şirkətlər açmalı, Avropalı diplomatlara kürü qonalığı, bahalı hədiyələr verməlisiniz. Əla. Mən özüm müəllim ailəsində böyümüşəm, bu günləri də auditoriyaya girib çıxıram və bu günləri burada səslənən fikirlər mənə tanışdı. Auditoriyalarda, institutlarda baş verən hadisələri mən görürəm və bu müəllim çörəyinin nə qədər ağır olduğunu mən bilirəm. Müəllim yaxşı dolanmır. Müəllimə məvacibə əmək haqqısı çatmır. Milli Məclisin deputatı Hadı Rəcəbli uşaq pulu barədə dediyi sözlərlə də gündəm olmuşdu. Müsahibələrinin birində uşaq pulu məsələsinə toxunan Hadı Rəcəbli Çində səfərdəykən orada uşaq pulunun olmadığını öyrəndiyini bildirib. O əlavə edib ki, əksinə onlarda 2 və daha çox uşaq olanda vergi tuturlar. Yalansa fransız ki, ilan vursun dilindən. Bundan əlavə Hadı müəllim deyir ki, bir vaxtlar balaca qardaş, böyük qardaşın paltarını geyinirdi. İndi ailələrdə bu söhbəti salmaq mümkünsüzdür. Ancaq mənim balalarım, nəvələrim, bir oğlumun uşağı, o biri oğlumun uşağının paltarını geyinir, o qızımın uşağının paltarını, bu biri qızımın uşağı geyinir. Bizim ailədə bu məsələyə pis baxılmır. Hadı müəllim, inanan daşa yox, Qaradağ kubikinə dönsün. İctimai televiziyanın efirində qonaq olan Hadı Rəcəbli bazara getdiyini və bazarda qiymətlərin onu razı saldığını deyərkən, 3D aparıcının ona bəs Əli Əhmədov qiymətlərin baha olduğunu deyir sualına, Hadı Rəcəbli Əli müəllim də düz deyir cavabını verərək, yenə də valı reski dəyişdi. Deyəsən, sən heç bir qərara gələ bilməyəcək. Hadı müəllim digər deputatlarımız kimi biznes şəbəkəsinə malikdir. Bunlar Lənkəranda yerləşən Palınlı Sahil İstirahət Mərkəzi, bura atəy, restoran, sanatoriya daxildir. Lənkəranda Şadlıq Sarayı, yanacaq doldurma məntəqəsi, Univermaq və s. ticarət obyektləri, Bakıdakı DNS kompüter şirkətinin 4, Sumqayıtda isə 1 mağazası daxildir. Oğlanlarından biri Vüsal Rəcəbli Həyat Beynəlxalq Humanitar Təşkilatının prezidentidir. Digər isə Tural Rəcəbli deputatın biznes fəaliyyəti ilə məşğuldur. Onun əsasən DNS kompüter şirkətini idarə etdiyi iddia olunur. Deputat həmçinin Cənub bölgəsində 100 hektarlarla ərazilərə, villalara, şəhərin mərkəzində mənzillərə, bir sıra digər ticarət və iaşə obyektlərinə də sahibdir. Rəqs etməyi çox sevən Hadı Rəcəbli bunu təkcə Slavyan xanımları ilə etmir. Hadı Rəcəblinin son prezident seçkiləri zamanı Aşıq Əhlimanın ifası altında rəqsi də sosial şəbəkələrdə maraqla həm də gülüşlə qarşılanıb. Sənin kimi gözəl solar, sənin kimi gözəl solar. Ay maşallah, ay maşallah, ağız bir genel çalım sənəcə, ağız bir de. 8000 pul alıblar məndən, oynamaqlarına bax.
Vasif Talıbov, bir saylı Şərur Sədərək seçki dairəsi, Naxçıvan xanı adlandırılan Vasif Talıbov Milli Məclisə ömürlük qeydiyyata düşənlərdəndir. O, həm də 1995-ci ildən Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədridir. İstədiyini vəzifəyə qoyur, istədiyini vəzifədən çıxardır. Belə desək, Naxçıvan kiçik bir xanlığa bənziyir. İstədim ki, Vasif Talıbovun biznes imperiyasından, mülklərindən danışım. Sonra özüm-özümə sual verdim ki, hansı mülk, hansı biznes imperiyası? Zatən bütün Naxçıvan onundur. Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevin sözləri ilə desək, 450 min rəsmi əhalisi olan Naxçıvanda cəmi cümlətanı 150 min əhali qalıb ki, bu da Naxçıvan rəhbərliyinin xüsusi idarəçiliyinin meyvələridir. Belə ki, 350 minə yaxın sakin çörək pulu üçün və ya siyasi təqibdən can qurtarmaq üçün ya Bakıya, ya da Türkiyəyə qaçıb gedib. Naxçıvanın günü-gündən artan zahiri gözəliyinin altında neçə-neçə insanın həyat faciəsi yatır. Bilik, bilik, bilik. Sən heç keçini tozma. Bir nəfər düşməni azad bıraxmaqdansa, min nəfər təhsilsiz adamın başını çəkdirmək heç də günah deyil. Bu ilin əvvəlində gələn xəbərlərə görə Vasif Talıbov hakimiyyəti oğlanlarından birinə devretmək üçün hərəkətə başlayıb və bu yöndə çox ciddi addımlar atılır. Takşto, yaxın 50 ildə yeni heç nə gözləməyin, dəyərli Naxçıvanlılar. Vasif Talıbov haqda gündəmə gələn ən son xəbər elə yeni il gecəsi baş vermiş hadisə oldu. Belə ki, Muxtar Respublika rəhbəri qonşudan geri qalma prinsipini əldə rəhbər tutaraq, Mərkəz Bakının atəşfaşanlığının mini variantını eləmək üçün Naxçıvan şəhərinin Heydər Əliyev prospektindəki mərkəzi meydanda bayram abı havası yaradıb və fişənglər işə düşüb. Bu fişənglər işə düşəndə sakinlər də zibilə düşüb. Ətraf müharibə meydanına dönüb. Bu uğursuz atəşfəşanlıq hətta qonşu Türkiyə mediasının gündəm mövzusu da olmuşdu. Ellərində havai fişəklər kutlamaların vazgeçilməzlərindəndir. Ancaq Naxçıvanda işlər planlandığı gibi gitmədi. Yüzlərcə havai fişək kalabalığın ortasında patladı. Haliylə də büyük panik yaşandı. İşte o korku dolu anlar. Bircə bununla dünyaya məsxərə mövzusu olmamışdıq. Bunu da etdiniz. Çox sağ olun. Allah üzünüzü ağ eləsin. Sağ olsun, üzü sağ olsun. Yaxşaq saysaqladın. 60 saylı Salyan Neftçala Seçki Dairəsinin deputatı Fəzail Ağamalı. Ana Vətən Partiyasının sədri olan Fəzail Ağamalı da Milli Məclis divarları arasında saç ağartmış deputatlarımızdandır. Neytral mövqe sərgiləyən Fəzail Ağamalı ara sıra gündəmə bəzi tənqidləri ilə də gəlir. AXCP sədri Əli Kərimli və tərəfdarlarını xəyanətdə suçlayaraq onların Azərbaycan əleyhinə iş apardıqlarını bildirən Fəzail Ağamalı, Əli Kərimlinin adaşı Əli Həsənovun komandası haqqında gecikmiş bir açıqlama vermişdi. Belə ki, deputat Fəzail Ağamalı internet televiziyaların birində baş prokurorluğa müraciət edərək kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondu və onun sədri Vüqar Səfərli barədə cinayət işi qaldırılmasını tələb etmişdi. Maraqlıdır ki, Fəzail müəllim bunu nəyə görə Əli Həsənov işdən çıxandan sonra edib. Yəqin o da Əli Həsənovdan qorxan məmurlar sinfindəndir. Amma atalar demiş, arxadan atılan daş topuğa dəyər Fəzail müəllim. Artıq gecdir. Mələdi qoyunlar. 116 saylı Qəbələ seçki dairəsindən 5 qat deputat Fəttah Heydərov. Vasif Talıbovdan sonra ağır artilleriyanın növbəti nümayəndəsi. Ağsaqqallar Şurasının sədri olan Fəttah Heydərov Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərovun atasıdır.
Müxtəlif dövrlərdə, bəlkə də cavanlıqdan vəzifələrdə çalışan Fəttah Heydərovun bu vəzifə sevdası sonsuzdur. 1995-ci ildən bu yana 25 il ərzində Qəbələni təmsil edən millət vəkili növbəti dəfə də 116 saylı Qəbələ seçki dairəsindən seçkilərə gedir. Onu da qeyd edək ki, Qəbələnin yiyəsi adlandırılan Fəttah Heydərov ötən illər ərzində şöhrət, şərəf, istiqlal və Heydər Əliyev ordeni ilə təltif olunub. Yəni ki, Fəttah müəllim, orden, medal qalmadı. Bilirəm, kostyumunuzun ucu medal istəyir, amma bəlkə gedib nəhayət ki, nəvələrlə oynayasız. Bağranda, çolda sofqalar da səksənirdi. Hamı bilirdi ki, Maif Qasımın kostyumunun yaxası qərib siyifdi, uca medal istəyir. Ziyafət Əskərov, 76 saylı Lənkəran Astara seçki dairəsinin məşhur deputatı. Büdcəni təmkinli büdcə adlandıran Yeni Azərbaycan Partiyası Siyasi Şurasının üzvü 2000-ci il noyabrın 24-dündən Parlament sədrinin müavini, Təhlükəsizlik və Müdafiə Məsələləri Daimi Komissiyasının sədri vəzifəsində çalışan Ziyafət Əskərov, həm də NATO-nun Parlament Assambleyasında Azərbaycan nümayəndə heyətinin rəhbəridir. 5 dəfə deputat seçilən Ziyafət Əskərov o qədər buna adət eləyib ki, bu dəfə də namizədliyini irəli sürüb və yenə də Yeni Azərbaycan Partiyası tərəfindən. Ziyafət Əskərovun gözü bu müxalifəti götürmür ki, götürmür. Daim müxalifəti tənqid edən Ziyafət Əskərov iclasların birində belə bir çıxış edərək Əli Kərimlini satqınlıqda suçlamış, sonra isə bir az da qaza gələrək Avropaya barmaq da sirkələmişdi. Mən soruşuram Əli Kərimli. Cəmil Həsənli, Topik Yaqublu, siz bunları bilmirsiniz. Siz bunları çox gözəl bilirsiniz. Və qəsdən bu hərəkətləri törədirsiniz ki, Azərbaycanda ixtişaşlar olsun. Azərbaycanda ara qarışdın 92-ci ildə elədiyiniz kimi. Və bununla da Azərbaycanda böyük bir, deməli, qarma qarışıqlıq yaradırsınız. Deməli, bulanıq suda balıq tutmaq istəyirsiniz siz. Yer gəlmişdən 90-cı il yadıma düşdü. 92-ci ildə, Xan Hüseyin müəllim, 92-ci ildə mülki və siyasi hüquqlar haqqında paktı 92-ci ildə prezident olan Əbülfəz Elçibəy imzalayıb Helsinki şəhərində. Əli Kərimli, bunu sizin sevgi bəslədiyiniz, əlbəttə dırnaq içində siz ona da xəyanət eləmsiniz elə vaxt deyilər. Necə ona xəyanət eləmsinizsə, dövlətə də, dövlətçilə də xəyanətsiniz bu gün də davam edir. Siz qəbul eləyin, sizin iqtidarınız qəbul eləyib bunu. Yoxdur, sənin əgər niyyətin sağlamdırsa, Köt bir 10-15 kilometr kənarda keçir də. Amma niyyət sağlam deyil axı. Sən 2 gün, 3 gün, 4 gün ondan əvvəl sosial şəbəkələrdə bəyanat verirsən ki, nəyin bahasına olursa olsa gəlin, biz qarşı durmaya getməli, biz hakimiyyətin üzərinə getməli. Sən kimsən hakimiyyətin üzərinə gəlmək istəyirsən? Kimsən sən? Avropa İttifaqından, Avropa Şurasından araşdırın, bizə məlumat verin. Əvvəla bizlə diktə ilə danışmayın. Siz gedin hələ İspaniyada, Berlində, nə bilim, Londonda, Parisdə olan biabırçılıqları, demokratiya adına olan biabırçılıqları araşdırın, sonra bizimlə söhbət eləyərsiniz. Şimdi bunlar. Ziyafət Əskərovun sosial şəbəkələrdə ən çox marağa səbəb olan videosu isə onun Milli Məclisin spikeri Oktay Əsədova iclasların birində Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 100 illiyini xatırlatması olmuşdu. Bu internetin üç iclasının 100 illiyini xatırlatması. Hörmətli millət vəkilləri, bugün dekabrın 7-si bildiyiniz kimi İlk Azərbaycan parlamentinin ilk icası olmuşdu, 100 illik idi. Bu münasibətlərə sizi təbrik edirəm. Təsəvvür edin, bu adam Azərbaycan Xalq Cümhuriyyətinin varisi olan müstəqil Azərbaycanın Milli Məclisinə sədrlik edir. Allah sənə rəhmət eləsin, Əlmərdan bəy. Allah rəhmət eləsin. Allah sizin dələnlərinizə rəhmət eləsin. 4 saylı Naxçıvan Şəhər Seçki Dairəsindən deputat seçilən Eldar İbrahimov 5 dəfə parlamentə düşə bilib. Məşhur 91-lərdən olan Eldar İbrahimov gündəmə qalmaqallı çıxışları, qalmaqallı həyatı və biznes imperiyası ilə gələn deputatlardan deyil. Kifayət qədər qalmaqallardan kənar gəzən Eldar İbrahimovun son açıqlaması həqiqətən gündəm mövzusu olmuşdu. Belə ki, əvvəllər müxalifətdə olmuş, sonradan mövqeyini dəyişərək iqtidar tərəfə keçmiş siyasətçilərlə bağlı sərt fikirlər səsləndirən Yeni Azərbaycan Partiyasının yaradıcılarından olan Eldar İbrahimov hakimiyyətə tərəf keçib pul, vəzifə və mandat alan şəxsləri düşmən adlandıraraq bu sözləri demişdi. Stat.
Biz onları satın alsaq belə, Azərbaycandakı inkişafı, əmin amanlığı gözü götürməyən xarici qüvvələr var. İstəsək də, lap çox pul versək də, onlar milli maraqlarımıza xidmət etməyəcəklər, çünki xarici qüvvələrin əlində idilər. Onların məqsədi xarici qüvvələrdən çoxlu pul alaraq hakimiyyəti ələ keçirtmək idi. Düzdür, bəziləri bizim tərəfimizə keçdi, pul qazandı, hətta deputat da oldu. Amma bir şeyi deməliyəm ki, düşməndən sənə dost ola bilməz. Düşmən gəlib içəriyə daxil olacaq və bir gün yenə öz düşmənçiliyini göstərəcək, çünki onlarda qərəz deyil, mərəzdir. İmamverdi İsmayılov. İmamverdi İsmayılov 125 saylı Zəngilan Qubadlı seçki dairəsindən artıq 25 ildir ki, deputat seçilir. Dünənə qədər keçmiş MTN şefi Eldar Mahmudova yaxınlığı ilə seçilən İmamverdi İsmayılov məcburi köçkünlərin yanan barmağına su tökən deputat deyil. Onun üzünü görən seçici cənnətlikdir. İmamverdi İsmayılovun adı daha çox deputat fəaliyyəti ilə deyil, qalmaqallarla gündəmdə olub. Onun Sumqayıtda restoranları, şadlıq evləri, internet klubları və dükanlarının olduğu deyilir. Həmçinin Sumqayıtda tikinti mallarının biznesində Sumqayıt maşın pazarında payının olduğu bildirilir. Mediada yazılanlara inansaq, deputat bununla kifayətlənməyib, ölkənin müxtəlif bölgələrində özünə iş qurub. Belə ki, onun Şamaxıda fermer təsərrüfatının, İmişlidə çınqıl karxanasının olduğu da yayılan məlumatlar sırasındadır. Onun təkcə 2 maşının qiymətinə 36 şəhid ailəsinin bir dəfəlik müavinətini ödəmək olardı. İmamverdi İsmayılovla bağlı söylənilərdən biri də onun ailəsinə məxsus xüsusi avtomobil seriyasının olmasıdır. Məlumata görə 999 və 888 seriya nömrələri bu ailəyə məxsusdur. Bu isə heç şübhəsiz deputatın oğlu Sumqayıt Şəhər Yol Polisində imtahan qeydiyyat şöbəsinin baş inspektoru Kapitan İlkin İsmayılovun hünəridir. Bu, həmin İlkin İsmayılovdur ki, bir müddət əvvəl adı qalmaqallı bir qətil işində qarışmışdı. Hamını aldadı bax, uşaqda fərasətə bax, maladəs sənə. Mixail Zabelin. Danışmaq gümüşdürsə, susmaq qızıldır kəlamını çox ciddiyə alan Mixail Zabelin də lal deputatlar fəzilləsindəndir. Ümumiyyətlə, onun Milli Məclisdəki missiyası, niyyəti nədir, mən anlaya bilmirəm. O qədər gözə görünməzdir ki, heç kameraların obyektivinə də tuş gəlmir. Sən demə, Azərbaycan Təkamül Partiyasının sədri Teyyub Qənioğlu Mixail Zabelinin olmayan fəaliyyətindən necə ruhlanıbsa, deputatlığa namizədliyini geri götürüb. Rəhbərlik etdiyi partiyanın Mərkəzi Şurası tərəfindən 34 saylı Xətai 2-ci seçki dairəsindən namizədliyi irəli sürülmüş Teyyub Qənioğlu deyir ki, yeni Azərbaycan partiyasının bu dairədən Azərbaycan-Rus icmasının sədri, Milli Məclisin daimi, əvəzolunmaz üzvü Mixail Zabelinin namizədliyini irəli sürməsini gördükdə dərhal namizədliyini geri götürüb. Varlığı bilinməyən deputata, varlığı bilinməyən partiya sədrindən jest. Kişi də örmətə bax, Bəli, dəyərli, səbirli və zəhmətkeş xalqım. Azərbaycanda çox adam öz işi ilə məşğul olmur. Ona görə də, belə desək, it yəsini tanımır. Hər şey nizamını itirib, hər yoldan ötən gəlir deputat olur. Aktyor müğənnilik, müğənni aktyorluq edir. Aktrisalar aparıcılıq, aparıcılar da aktrisalıq edir. Bəzi aparıcılar da eyfari hissinə necə qatılırlarsa, özlərini Sherlock Holmes sayıb hüquq mühafizə orqanlarının işinə qarşılar. Amma bunun günahı onları efirə çıxaran kanal rəhbərlərində və ya elə onların özlərində deyil. Günah elə hüquq mühafizə orqanlarının özlərindədir ki, bu öz başınalığa susur. Naşı insanların güya cinayətin üstünü açmaqda kömək edəcək. Əldə bayraq tutaraq, əslində, reyting xatirinə bunları etməsinə və hətta son nərmin balanın öldürülməsi hadisəsində təkan verici olmalarına susurlar. İşində səhlənkarlıq edən hüquq mühafizə əməkdaşlarının işini hansı özünü Herkül Paro sanan xoş qədəmlər, Sherlock Holmes sanan zavrular, elgizlər görür. Sonu da belə bitir. Onsu da hər şey günün birində bitəcək. Sonunuzun yaxşı bitməsi ümidi ilə bu tip verilişlərdən uzaq durun, uzaq durun ki, beyninizi yiyərək pul qazanan, sizin problemləriniz, dərdiniz üzərində reyting əldə edən, millətin uşaqlarının təhsilə yox, əyləncəyə, mütrifliyə öyrədən bu aparıcılar və televiziyalar tarixin səhifələrində itib yoxa çıxsınlar. Allah sizi Azərbaycan televiziyası adlanan bəladan qorusun mənim, xoş qədəmlərin, zavrların, elgizlərin, toliklərin ümidinə qalmış sadəlöv xalqım. Hədə. Əvvəlindən salan olsaydı əgər başa bizi, cəhlimi salmaz idi bunca dağa daşa bizi. Azacıq elmimiz olsaydı əgər əsrə görə, boyun əydirməz idi qonşuya yoldaşa bizi. Nə hünər var, nə bilikimiz, nə də ki devlət mal.
İti açsın da yemez, hiss eləməz laşə bizi. Şübhəsizliyi tüpürə surəti iddarımıza. Göstərən olsa bu sima ilə nəqqaşə bizi. Üzü dönsün görüm ol ağuya dönmüş çörəyin. Yaxşı möhtac elədi qəhbiyə uğraşə bizi.